Salam, hər vaxtınız xeyir olsun əziz şagirdlər. 5-ci sinif riyaziyyat dərsliyindən 168-ci səhifəni açırsınız. Bu səhifədə düzbucaqlı paralelepipedin həcm düsturu haqqında danışacağıq. Yəni ki, düzbucaqlı paralelepipedin həcminin tapılması düsturunu öyrənəcəyik. Biz sizinlə əvvəlki mövzu izahında öyrənmişdik ki, fəza fiqurlarının həcminin tapılması onun, yəni həmin fiqurun neçə kubdan ibarət olduğunun tapılması deməkdir. Yəni verilmiş fiqur neçə kubdan ibarətdirsə, bu onun həcmini göstərir. Biz bunu əvvəlki mövzu izahında öyrənmişik. İndi də düzbucaqlı paralelepipedin həcm düsturunu öyrənəcək. Yəni həcmini tapmaq üçün düstur öyrənəcək. Biz onun həcmini tapırıqsa, yəni ki həmin fiqurun neçə kubdan ibarət olduğunu tapırıq. Çünki həcm nə deməkdir? Həmin fiqurun neçə kubdan ibarət olduğu deməkdir. Yaxşı? Başlayaq. Deyir ki, tili 1 cm olan kublardan ibarət olan düzbucaqlı paralelepipedi şəkildəki kimi ölçüləri ilə göstərmək olar. Baxın, bu düzbucaqlı paralelepipeddir. Və bizə deyir ki, tili 1 cm olan kublardan ibarətdir. Baxırıq indi uzunluğuna. 1 cm, tili 1 cm-dir. Ona görə 1 cm, 1 cm, 1 cm. 4 dənə 1 eləyir 4. Deməli, uzunluq oldu 4 cm. Özləri də qeyd ediblər. Keçirik enə. 1 cm, 1 cm. 2 dənə 1 eləyir 2. En oldu 2 cm. İndi isə baxırıq uzunluq, hündürlüyə. 1 cm, 1 cm, 1 cm. 3 dənə 1 eləyir 3. Deməli, hündürlüyü də 3 cm-ə bərabərdir. Bitti. Artıq düzbucaqlı, yəni tili 1 cm olan kublardan ibarət olan düzbucaqlı paralelepipedin ölçülərini müəyyən etdik. Davam edək. Deyir ki, paralelepipedin həcmini hesablamaq üçün uzunluq, en və hündürlüyün hasilini tapmaq lazımdır. Yəni, düzbucaqlı paralelepipedin həcmini tapmaq istəyiriksə, bu zaman uzunluğu enə, tapdığımız cavabı da hündürlüyə vurmalıyıq. Bunların bu 3 dənə ölçünün hasilini tapmalıyıq. Bu qədər sadədir. Həcmin tapılması həmin fiqurun neçə kubdan ibarət olduğunu göstərir. Düzdür? Yəni, biz bunun həcmini tapmaq istəyiriksə nə edəcəyik? Bu fiqurun neçə kubdan ibarət olduğunu tapacaq. Çünki neçə kubdan ibarətdirsə bu onun həcmini göstərir. Gəlin baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Baxın, bu hissədə, bu qatda belə deyək, 12 dənədir. Bir dənə bunun arxasında var 12. 12-nin üstündə 12 eləyir 24 və yaxud başqa cür sayaq. Belə saymırıq, başqa cür sayaq. Baxın, 1, 2, 3. Bax, burada 3 dənədir, düzdür. Neçə dənə belə 3 var? Baxın, 1, 2, 3, 4. Həmçin bunun arxasında 5, 6, 7, 8. 8 dənə belə 3 var. 8 dənə 3 eləyir 24. Deməli, bu düzbucaqlı paralelepiped 24 kubdan ibarətdir. 24 kubdan ibarətdirsə, deməli, bunun həcmi 24 kub vahiddir. Düzdür, kublarla sahib tapsaq, bu cür deyəcək. İndi ölçülərə əsasən müəyyən edək. Bizə deyir ki, paralelepipedin həcmini tapmaq istəyirsənsə, bu zaman verilmiş ölçüləri uzunluq, en, hündürlük bir-birinə vur. Yəni, hasilini tap. Burada kubları görə bilirik, ona görə sahib tapa bilirik. Amma burada kubları görə bilmirik ki, sahib tapaq. Nə edəcək? Bu zaman ölçülərdən istifadə edəcək. Yəni, düzbucaqlı paralelepipedin həcm düsturundan istifadə edib, düzbucaqlı paralelepipedin həcmini hesablayacaq. Deməli, artıq düzbucaqlı paralelepipedin uzunluğu da var, eni də var, hündürlüyü də var. Bu ölçülərdən istifadə edib, düzbucaqlı paralelepipedin həcmini hesablayaq. Başlayaq. Baxın, uzunluq olsun A. A bərabərdə 4 cm. Daha sonra enə baxırıq. En olsun B. B bərabərdə 2 cm. Hündürlük də C-dir və C də bərabərdə 3 cm olsun. Biz düzbucaqlı paralelepipedin həcmini tapmaq istəyiriksə, bu zaman uzunluğu enə, tapdığımız cavabı da hündürlüyünə vuracağıq. Düsturumuz da belə olacaq. V bu həcm göstərir. V bərabərdir. A vurulsun B, vurulsun C. Bu düsturdan istifadə edib düzbucaqlı paralelepipedin həcmini tapacağıq. Başlayaq. A, yəni 4 cm. Vur B, yəni 2 cm. Vur C, yəni 3 cm. Bu da bərabər 4 dəfə 2, 8. 8 dəfə də 3 eləyir 24. Nə? Baxın, santimetr, santimetr, santimetr. Santimetrləri bir-birinə vursa, neçə dənə santimetr olur? 3 dənə santimetr olur deyəcək. Kub santimetr, yaxşı. Nəyə görə kub santimetrdir? Çünki 3 dənə santimetr bir-birinə vururuq. 24 kub santimetr. Deməli, düzbucaqlı paralelepipedin həcmi 24 kub santimetrə bərabərdir.
Aha, düsturumuzu da müəyyən etdik, göstərdik, öyrəndik. Nəyə görə 4-ü 2-yə vururuq və daha sonra 3-ə vururuq? Baxın indi bu kublarla göstərilmiş şəklə. Deməli, oturacağına baxsaq, ümumiyyətcə bu neçə qatdan ibarət, yəni neçə mərtəbədən ibarət. Baxın, bu birinci mərtəbədir, görürsünüz. Bu ikinci mərtəbədir, bu isə üçüncü mərtəbədir, düzdür. Yəni, 3 dənə qatdan ibarətdir. İndi, biz nəyə diqqət edirik? Birinci mərtəbəyə, yəni birinci qata baxsaq, yəni oturacağına baxsaq, görərik ki, oturacağın neçə kubdan ibarət olduğunu tapmaq üçün neyəyirik? Oturacağın uzunluğu 4-dür. Yəni, burada 4 dənə sıra var. Baxın, bu birinci sıra, bu ikinci sıra, bu üçüncü sıra, bu da dördüncü sıra. Hər sırada da 1-2-2 dənə kub var, düzdür. Deməli, oturacaqda 4 dənə sıra var və hər birində də, hər sırada da 2 dənə kub var. Yəni, 4 dənə 2 var, düzdür mü? Deməli, birinci qatda 4 dənə 2 var. Ona görə 4-ü 2-yə vururuq, edir 8. Birinci qat 8-dirsə, onun üstündəki qatda 8 olacaq. Onun üstündəki qatda 8 olacaq. Neçə dənə 8? 3 dənə 8. Çünki 3 dənə qat var da. Ona görə də 3-ə vururuq, edir 24. Bitti. Birinci qatı tapırıq. Sonra deyirik ki, bu qatdan 3 dənədir. 3-ə vururuq, edir 24. Yaxşı. Mənasını da başa düşdük, öyrəndik. Davam edək. Deməli, bizə nə deyir? Deyir ki, paralelepipedin həcmi bərabərdir. Uzunluq vur n vur hündürlük. Bəli, biz də onu etdik. Baxın, sizə bir məlumat da verim. Biz nə edirik burada? Bilirik ki, düzbucaqlı paralelepipedin oturacağı düzbucaqdır, düzdür mü? Onun sahəsi nəyə bərabərdir? Yəni, daha doğrusu, bir üzünün sahəsi nəyə bərabərdir? 4 vur 2-yə bərabər. Daxı düzbucaqlı formasındadır. Deməli, tərəfləri bir-birinə vurmalıyam. 4-ü vururuq, 2 sahəsini tapırıq. Deməli, baxın, düzbucaqlı paralelepipedin həcmini tapanda sahəsini, yəni onun bir üzünün sahəsini vururuq onun hündürlüyünlə. Yaxşı, bu cür də deyə bilərik, yəni məntiqi izah edirəm. Deməli, bir üzünün sahəsini vururuq hündürlüyünə, tapırıq düzbucaqlı paralelepipedin həcmini. Bunu da izah elədim. İndi isə keçirik digər hissəyə. Deyir ki, paralelepipedin həcmi uzunluq vur n vur hündürlük düsturuna əsasən tapılır. Bəli, biz onu yazdıq, öyrəndik. Çox asandır, çox rahat düsturdur. 3 ölçüsü var düzbucaqlı paralelepipedin. Onları bir-birinə vurub həcmini tapırıq. Düzbucaqlı paralelepipedin ölçülərini A, B, C həcmini isə V ilə işarə etsək, həcm düsturu V bərabərdir A vurulsun B vurulsun C kimi işarə olunur. Biz də elə etdik. Deməli, həcmi V ilə işarə edirik. Tərəflərini isə, ölçülərini isə A, B, C ilə işarə etdik. Davam edək. Deyir ki, kubun həcmi. Biz bayaqdan düzbucaqlı paralelepiped haqqında danışırdıq. İndi isə kubdan danışacaq. Deyir ki, kubun həcmini tapmaq üçün nə etməliyik? Kubun bütün tilləri bərabərdir. Baxın. Düzbucaqlı paralelepipedin tilləri müxtəlifdir də. Bu uzunluğudur, bu enidir, bu isə hündürlüyüdür. Amma kubun bütün tilləri bir-birinə bərabərdir. Niyə bir-birinə bərabərdir? Çünki kubun bütün üzləri nədir? Kvadratdır və kvadratın bütün tərəfləri də bir-birinə bərabərdir. Əgər bura A-dırsa, digər tərəfdə, yəni bu üzün digər tərəfi də A olacaq. Ona görə deyirik ki, kubun bütün tilləri bir-birinə bərabərdir. Aha, kubun bütün tilləri bir-birinə bərabərdir. Kubun həcm düsturu V bərabərdir. A vurulsun, A vurulsun, A. Baxın. V bərabərdir A vurulsun A, vurulsun A düsturuna əsasən hesablanır. Bu da nə deməkdir? V bərabərdir. Neçə dənə A-nı bir-birinə vururuq? 3 dənə A-nı bir-birinə vururuq. Yazırıq A kubu, yəni 3 dənə A-nın bir-birinə vurulmasına bərabərdir. Kubun həcmi 3 dənə A-nın bir-birinə vurulması deməkdir. A vur A vur A. Bu da nə deməkdir? A kubu deməkdir. Niyə A vur A vur A? Çünki kubun bütün tilləri bir-birinə bərabərdir. Niyə bərabərdir? Çünki kubun bütün üzləri kvadratdır. Hər bir tərəfi bir-birinə bərabərdir. Yaxşı, kubun bütün tilləri bir-birinə bərabər olduğu üçün həcmi bu düsturundan tapılır. 3 dənə A-nın bir-birinə vurulması da V bərabərdir A kubu deməkdir. Yəni, 3 dənə A-nın bir-birinə vurulması deməkdir. Bunu da öyrəndik. Keçək növbəti hissəyə. Deyir ki, həcm vahidləri kub millimetr, kub santimetr, kub metr və s. kimi yazılır və oxunur. Niyə kub millimetr, niyə kub santimetr, niyə kub metr? Bu haqda danışdıq. Kub millimetr nə deməkdir? Yəni, 3 dənə kub millimetr vurulub da bir-birinə. Kub santimetr nə deməkdir? 3 dənə kub santimetr. Baxın, burada da göstərdim, izah elədim sizə. Kub metr nə deməkdir? Yəni, 3 dənə kub metr bir-birinə vurulub. Yaxşı. Davam edək. Deyir ki, 1 kub metr tərəfi 1 metr olan. Bəli, baxın, niyə tərəfi 1 metr olan? Çünki 3 dənə ölçü olacaq və hər biri də metr, metr, metrlə ifadə ediləcək. Buna da bir-birinə vurulsa, 1 kub metr olacaq. Yaxşı.
Deməli, 1 kub metr tərəfi 1 metr olan, 1 kub santimetr tərəfi 1 santimetr olan kubun həcmidir. Aha, tərəfi 1 santimetr olan kubun həcmidir və s. Həcmi hesablayarkən ölçülər eyni vahidlərlə ifadə edilməlidir, götürülməlidir. Deməli, həcmi hesablayarkən ölçülər eyni vahidlərlə götürülməlidir nə deməkdir? Tutaq ki, bu verilib 4 santimetr. 3 santimetr, 2 santimetr, bu tutaq ki verilib 4 desimetr, düzdür. Biz onda bunları bir-birinə vuracaq, yox. Mütləq ölçülər eyni vahiddə olmalıdır. Yəni santimetrdirsə hamısı santimetrlə olmalı, desimetrdirsə hamısı desimetrlə olmalı, metrdirsə hamısı metrlə olmalıdır. Bunu da nəzərə alın. Keçirik tapşırıqların izahına, səhifəni yeniləyirəm. Tapşırıqların izahı ilə davam edirik. Birinci tapşırıq, daha doğrusu 9-cu tapşırıq bizə nə deyir? Deyir ki, verilən ölçülərə görə düzbucaqlı paralelepipedin həcmini hesablayın. Çox asan, artıq düsturu yaxşı bilirik. Bilirik ki, düzbucaqlı paralelepipedin düsturunu tapma, həcmini tapmaq üçün V bərabərdir. A vur, B vur, C düsturundan istifadə edirik. Yəni, ölçüləri nə edirik? Bir-birinə vururuq. Başlayaq, birinciyə baxırıq. İstəsə işarə də edə bilərik ki, məsələn, A 4 cm-dir, B 3 cm-dir, C 6 cm-dir hündürlük. Daha sonra vurma əməlini yerinə yetirə bilərik, amma işarə etməyə birbaşa da yaza bilərik. Birinci də işarə edirəm sizə. Digərlərində işarə etməyib birbaşa yazacaq, çünki bir əhəmiyyəti yoxdur, düsturumuzu bilirik. Ona əsasən hesablayırıq. Yazıram, A bərabərdir. Deməli, A bərabərdir. 4 santimetr istədiyimiz kimi. B bərabərdir 3 santimetr və C də bərabərdir 6 santimetr. İndi biz bu düzbucaqlı paralelepipedin həcmini tapmaq üçün nəyəcəyik? V bərabərdir A vur B vur C düsturundan istifadə edəcəyik. Yazırıq 4 santimetr vur 3 santimetr vur hündürlük 6 santimetr. Bu da bərabərdir. 4 dəfə 3, 12. 12-ni də 6-ya vursaq, edəcək 72. 72 nə? Baxın, santimetr, santimetr, santimetr. 3 dənə santimetri bir-birinə vururuq, eləyir kub santimetr. Deməli, birinci düzbucaqlı paralelepipedin həcmi 72 kub santimetrə bərabərdir. Keçirik ikinci düzbucaqlı paralelepipedin həcmini tapmağa. Artıq düsturumuzu bilirik. V bərabərdir. A vurulsun, B vurulsun, C düsturundan istifadə edib bunun həcmini tapacaq. Başladıq. 1 metr vur 3 metr vur 8 metr. Bərabərdir. Bir dəfə 3, 3, 3-ü də 8-ə vursam edəcək 24 nə? Metr, metr, metr. 3 dənə metri bir-birinə vurmuşuq. Eləyir kub metr. Üçüncü düzbucaqlı paralelepipedə baxırıq. Deməli, bunun həcmini tapmaq üçün V bərabərdir. Burada V bərabərdir yazmamışam, yazım. Aha. Səliqə ilə yazılan yaxşısı. V bərabərdir 1 metr vur 3 metr vur 8 metr. Bu da bərabərdir 24 kub metr. Bunu da tapdıq. Keçirik üçüncüyə. V bərabərdir. Deməli, üçüncünün də həcmini tapmaq üçün V bərabərdir A vurulsun, B vurulsun, C düsturundan istifadə edirik. Başlayaq. 4 metr vur 2 metr vur 6 metr. Bu da bərabər 4 dəfə 2, 8. 8 dəfə də 6 edir. 48 nə? Kub metr. Çünki 3 dənə metr var. Bitti. Keçək 10-cu tapşırıqa. Qələmimiz ilə belə qalsın. 10-cu tapşırığa baxırıq. Həcmi 36 kub metr olan düzbucaqlı paralelepiped hansı ölçülərdə ola bilər? Natural ədədlərlə olmaqla mümkün ölçüləri cədvəllə təqdim edin. İndi mən bir neçəsini sizə təqdim edəcəm. Deməli, həcmi nə qədərdir? 36 kub metrdir. Tez yazırıq. V bərabərdir 36 kub metr. Aha. Biz də bilirik ki, düzbucaqlı paralelepipedin həcmi hansı düsturla tapılır? V bərabərdir A vurulsun, B vurulsun, C düsturuna əsasən tapılır. Deməli, buradan başa düşürəm ki, bu A vurulsun, B vurulsun, C nəyə bərabərdir? 36 kub metrə bərabərdir. Çünki bu həcmdir. Həcmini taparkən nə edirik? Ölçülərini bir-birinə vururuq və edib 36 kub metr. Bizə deyir ki, həcmi 36 kub metr olan düzbucaqlı paralelepiped hansı ölçülərdə ola bilər? Yəni, hansı 3 dənə ədədi bir-birinə vursaq 36 edir? Bunları fikirləşəcək və cədvəldə təqdim edəcək. Aha. İndi cədvəl qurmağa çalışacağım. Bir neçəsini sizə yazacağım, digərlərini də özünüz
düşünüb tapa bilərsiniz. Deməli, artıq başa düşdük ki, ölçülər nədir? A'dır, B'dir, C'dir. Belə eləyək, bir dəqiqə. Cədvəl quran deyir, quraq. Aha. Lazım olsa uzadarıq. Deməli, artıq bunları qeyd edək. A yazaq bura, B yazaq, C yazaq. Bilirik ki, deməli, həcmi 36 kub metrdirsə, deməli, bunların 3 dənəsinin hasili nə olmalıdır? 36 kub metr etməlidir. Hansı ədədləri bir-birinə vuranda 36 eləyir? Məsələn, A 1 olsun, B deməli, 2 olsun. 1-i 2-yə vururuq. 2, 36-nı 2-yə bölünə 18 eləyir, düzdür. Deməli, C-də 18 olacaq. Baxın, bu cür yaza bilərik. Və yaxud, deyərəm ki, tutaq ki, olsun. Təbii ki, başqa dərəcə demək olar. Fikirləşir ki, hansı 3 dənədə də bir-birinə vurduqda 36 eləyir. Məsələn, A 2 olsun. B 3 olsun. 2 dəfə 3, 6 eləyir. 36-nı 6-ya böləndə eləyir. 6, düzdür. 2 dəfə 3, 6. 6-nı 6-ya vuranda eləyir. 36. Bu cür də müəyyən etmək olar. Sonra deyərəm A 1 olsun. B 4 olsun. 1 dəfə 4, 4. 36-nı da 4-ə bölsəm eləyir. 9. C-də 9 olar. 1 dəfə 4, 4. 4 dəfə 9 da 36 edir. Başqa nə cür deyə bilərik? Məsələn, biraz uzadım. Göstərim sizə. Məsələn, A 3 olsun, B 1 olsun. Bu zaman C nə olar? 3-ü 1-ə vururam. 3, 36-nı 3-ə bölürəm, edir 12. Yəni, bu cür davam edə bilərik. Deməli, bizə deyirdik ki, cədvəllə təqdim edin, təqdim etdi. Keçək növbəti tapşırığa. Yəni, 11-ə. Deməli, 11-ci tapşırıq bizə deyir ki, şəkildə verilənlərə görə məlum olmayan ölçünü tapın. Şəkillərə baxaq. A-da deyir ki, V bərabərdir 180 kub santimetr. Aha. Nə deməkdir bu? Yəni, A-da olan, yəni A şəklində olan düzbucaqlı paralelepipedin həcmi 180 kub santimetrə bərabərdir. Biz də bilirik ki, düzbucaqlı paralelepipedin həcmi V bərabərdir. A vur B vur C düsturuna əsasən tapılır. İndi baxaq. Baxın, ölçülərdən biri yoxdur. Fikir verirsiniz, 9 var, 4 var, digəri yoxdur. Bilmirik nədir? Bura nə yazacaq? X. Bilmirik də nədir? Belə yazaq. A bərabərdir 4 santimetr. B bərabərdir 9 santimetr. C nədir? Bilmirəm. X. Bitti. Biz bilirik ki, həcmi tapmaq üçün bu 3 ölçünü nə etməliyik? Bir-birinə vurmalıyıq. Gəlin, vuraq. 4 santimetr. Vur. 9 santimetr. Vur. C bilmirəm nədir? X. Bərabərdir nəyə? Həcmə. Yəni, 180 kub santimetrə. 4 dəfə 9, 36 santimetr. 36 kvadrat santimetr. Düzdür, 2 dənə santimetr vurmuşuq axı bir-birinə ona görə. Vur, x bərabərdir 180 kub santimetr. X də bərabərdir, vuruq, vuruq, hasil. Vuruqlardan biri yoxdursa, hasili digər vuruğa bölürük. 180-də 36-ya bölsək, eləyəcək 5 santimetr. Deməli, 2 dəqiqə bunu düzəldim. 3 yazaq. Kub santimetrdir çünki. Aha, deməli, Məlum olmayan ölçü 5 santimetrə bərabərdir. 4 santimetr vur 9 santimetr vur 5 santimetr eləyir 180 kub santimetr. Keçək növbətiyə, yəni B bəndinə. Artıq bilirik ki, düzbucaqlı paralelepipedin həcmi V bərabərdir. A vur B vur C düsturunə əsasən tapılır və B bəndində də deyir ki, düzbucaqlının həcmi 216 kub santimetrə bərabərdir. Bitti, indi bunu həll edəcək. Deməli,
Baxın, ölçülərdən biri var, ikincisi də var, üçüncüsü yoxdur, bilmirəm nədir, x-dir. Həcmini tapmaq üçün nə edirik? Bu ölçüləri bir-birinə vururuq. Yazıram, 8 vur 3 vur x bərabərdir 216-ya. 3 dəfə 8, 24 vur x bərabərdir 216-ya. Vuruq-vuruq hasil, vuruqlardan biri yoxdursa, məlum deyilsə, məlum olmayan vuruğu tapmaq üçün hasili məlum vuruğa böləcək. 216-nı 24-də böləcəyik. Görək neçə edir? 216-nı 24-də bölsək, eləyəcək 9. Deməli, məlum olmayan ölçü 9 cm bərabərdir. Keçirik S bəndinə. Həcm verilib. Kub metr. Yüzbucaqlı paralelepipedin həcmi V bərabərdir. A vur B vur C düsturuna əsasən tapılır. Ölçülərin ikisi var, üçüncüsü yoxdur. X ilə işarə edirik. Yazaq. 1,5 vur 2,5 vur X bərabərdir 16,5-ə. 1,5-ə, 2,5-ə vurmalıyıq. Virgül nəzərə almadan vurmanı yerinə yetirək. Yəni 15-i 25-ə vuraq. 5 dəfə 5, 25. 5 yazıram 2 yadda. 5 dəfə 1, 5, 3 dənə 2 gəldim, 7. 2 dəfə 5, 10, 0 yazdıq, 1 yadda. 2 dəfə 1, 2, 3 dənə 1 gəldim, 3 topluyoruq. Elə də 375 yazıram. 375. Baxırıq vuruqlara. Virgüldən sonra bir rəqəm var. Virgüldən sonra bir rəqəm var. Ümumilikdə 2 rəqəm. Deməli, tapdığım cavabda virgüldən sonra 2 rəqəm olmalı. Sayıram. 1, 2, 3 tam %75 oldu. Vur x bərabərdir 16 tam 10.5-ə. İndi vuruq, vuruq, hasil. Vuruqlardan biri yoxdursa hasili, yəni 16 tam 10.5-i məlum vuruğa, yəni 3 tam %75-ə böləcəyik. Bu qədər sadə. Nə görürəm bu? Nə görürəm burada? Onluq kəsrin onluq kəsrə bölünməsidir. Düzdür? Deməli, biz böləni natural ədədə çevirməliyik. Böləni natural ədədə çevirmək üçün baxıraq, virgüldən sonra 2 rəqəm var. Deməli, 2 dənə sıfırlı ədəd yadımıza düşür. 100. Deməli, 3 tam %75-i 100-ə vurmalıyam ki, virgül sıfırların sayı qədər sağa keçsin. Baxın, %2 dənə sıfır var. Deməli, virgül 2 addım sağa keçəcək. 1, 2 olacaq. Və onda bölən natural ədədə çevriləcək. Əgər mən böləni 100 dəfə artıracaqsa, bölünəni də 100 dəfə artırmalıyam. Deməli, nə etdik? Baxdıq ki, onluq kəsrin onluq kəsrə bölünməsidir. Düşündük ki, böləni natural ədədə çevirməliyik. Böləni natural ədədə çevirmək üçün virgüldən sonraki rəqəm sayına baxırıq. 2 dənə rəqəm var. Tez 2 dənə 0 yadımıza düşür. Deməli, 3 tam %75-i 100-ə vurmalıyıq. Çünki 100-də 2 dənə 0 var. 100-ə vursaq, virgül 2 addım sağa keçəcək. Əgər böləni 100-ə vururamsa, deməli, bölünəni də 100-ə vurmalıyam. X bərabərdir. 16 tam 10.5-i 100-ə vursam, virgül 0-ların sayı qədər sağa keçəcək. 100-də 2 dənə 0 var, deməli, virgül 2 addım sağa keçəcək. Baxın, burada da virgül 1 addım getdi, oldu 165. İkinci addımı gedə bilmir, ona görə orada 0 yazacaq, olacaq. 1650 böl. 3 tam %75-i də 100-ə vursaq, eləyəcək nə? Virgül sıfırların sayı qədər sağa keçəcək. 1, 2 olacaq, 375. X da bərabərdir. 1650-ni, deməli, 375-ə bölsək, eləyəcək 4 tam 10-da 4. Belə. Deməli, məlum olmayan ölçü 4 tam 10-da 4 cm-dir. Bitdi. Keçək 12-ci tapşırığa. Deyir ki, şəkildəki akvaryumun oturacağı kvadrat şəkilli olmaqla sahəsi 1600 kvadrat santimetrdir. Hündürlüyü 30 santimetr olan bu akvaryumun həcmini, oturacağının tərəfini tapın. Asandır, çətin deyil. Hansı məlumatlar var? Baxaq, deyir ki, şəkildəki akvaryumun oturacağı kvadrat şəkilli olmaqla. Deməli, mən buradan başa düşürəm ki, bu şəkildəki akvaryumun oturacağı nədir? Kvadrat şəkillidir. Yəni, kvadrat formasındadır. Düzdür, kvadratın da bilirik ki, bütün tərəfləri bir-birinə bərabərdir. Aha. Bizə
deyir ki, şəkildəki akvariumun oturacağı kvadrat şəkilli olmaqla sahəsi 1600 kvadrat santimetrdir. Bu nə deməkdir? Yəni, bu oturacağın sahəsi 1600 kvadrat santimetrdir. Bu oturacaq nə formalıdır? Kvadrat formalıdır. Düzdür, kvadratdır. Deməli, kvadratın sahəsi 1600 kvadrat santimetrdir. Biz bunun tərəfini tapa bilərikmi? Bəli, tapa bilərik. Oturacağın tərəfini tapa bilərik. Baxın, B bəndində deyir ki, oturacağın tərəfini tapın. Oturacağın tərəfini tapmaq üçün biz buradakı məlumatlardan istifadə edirik. Bilirik ki, oturacaq kvadrat şəkillidir və sahəsi 1600 kvadrat santimetrdir. Yazıram B. Deməli, sahəsi nəyə bərabərdir? S oturacaq 1600 kvadrat santimetrdir. Və biz bilirik ki, bu oturacaq nə formalıdır? Kvadrat şəkillidir. Kvadratın sahəsi nəyə bərabərdir? S bərabərdir, A kvadratına bərabərdir. Baxın, bundan istifadə edib tərəfini tapacaq. Çünki bilirik ki, kvadratın sahəsini tapmaq üçün nəyini edirik? Tərəfini tərəfinə vururuq. Düzdür, A kvadratı düsturdan istifadə edirik. Deməli, A kvadratı nəyə bərabərdir? 1600 kvadrat santimetrə bərabərdir. Yazıram, A kvadratı bərabərdir 1600 kvadrat santimetr, A da bərabərdir. Yəni, hansı iynədədir bir-birinə vurduqda 1600 edir. Sıfırları saxlayıram. 16-nı almaq üçün 4-ü 4-ə vuraram. Düzdür. Deməli, sıfırlardan birini yanına yazırıq. 40 oldu. 40-ı 40-a vursaq, eləyəcək 1600 kvadrat santimetr. Deməli, mən buradan başa düşdüm ki, bir tərəfi 40 santimetrə bərabərdir. Aha. B-ni tapdıq. Deyirdi ki, oturacağın tərəfini tapın, tapdıq ki, 40 santimetrdir. Baxın, bura 40 santimetrdir, kvadrat şəkildir daxı. Bura 40-dırsa, deməli, digər tərəfdə 40-dır. Gördünüz, həmçinin burada 40-dır, həmçinin burada 40-dır. İndi keçək A bəndindəki sualı həll edək. A bəndində deyir ki, həcmini tapın. Deməli, bunun akvariumun həcmini tapacaq. Düzdür, həcmini tapmaq üçün bizə nə lazımdır? Uzunluq var, en var, nə yoxdur? Hündürlük yoxdur. Hündürlük haqqında burada məlumat veriblər. Deyir ki, hündürlüyü 30 cm-dir. Qeyd edirəm ki, hündürlüyü də 30 cm-ə bərabərdir. Bitdi, indi bunun həcmini tapmağa nə var ki? Bilirik ki, həcmi tapanda V bərabərdir. A vur B vur C düsturundan istifadə edirik. İndi bu düsturdan istifadə edib həcmini tapacağıq. Yazıram. V bərabərdir 40 cm vur 40 cm vur 30 cm. Bu da bərabərdir. 40-ı 40-a vuranda eləyir elə 1600. 1600-ü də 30-a vursaq eləyəcək, deməli, 48000 kub santimetr. Niyə kub santimetr? Çünki 3 dənə santimetri bir-birinə vurduq. Bitdi. Həcmini də tapdıq. A-nı da tapdıq. B-ni də hesabladıq. Keçək 13-cü tapşırığa. Bizə deyir ki, hovuzun uzunluğu 10 metr, eni 5 metr, dərinliyi 1,8 metrdir. 1. Hovuzun həcmini hesablayın. Çox rahat. Həcmini hesablamaq üçün V bərabərdir. A vur, B vur, C düsturundan istifadə edəcək. V bərabərdir. Uzunluq 10 metr, vur, en 5 metr, vur, dərinliyi 1,8 metr. Bu da bərabərdir. Onu 5-ə vururuq, 50 edir. 50-ni də vururuq 1,8-ə. Yəni ki, virgül nəzərə almadan vurmanın yerinə yetirəcək. 50-ni vuracaq 18-ə. 50-ni də 18-ə vursaq, deməli eləyəcək 900. Burada virgüldən sonra bir rəqəm var. Virgüldən sonra bir rəqəm olduğu üçün tapdığım cavabda da virgüldən sonra bir rəqəm olmalıdır. Sayacağım 1. Daha sonra deyəcəm ki, kəsir hissənin sonundakı 0 bizə lazım deyil deyib siləcəyik. Silirik. Olur cavab 90. Kub metr. Birincini hesabladıq, tapdıq. Keçirik ikinciyə. Deyir ki, hovuzun hər kub metri 1000 litr su tutur. Bu hovuz neçə litr su tutur? Deməli, nə dedi? Hovuzun hər kub metri, yəni 1 kub metr 1000 litr su tutursa, bu hovuz neçə litr su tutur? Mən bilirəm ki, bu hovuzun həcmi 90 kub metrdir. 1 kub metrdə 1000 litr su olarsa, 90 kub metr nə qədər su tutar? 90 dənə 1000. Deməli, biz nə etməliyik? 90-ı 1000-ə vurmalıyıq. Bu da eləyəcək 90.000 litr. Bitdi. Səhifə 168-in izahı bitdi. Növbəti səhifələrin izahında görüşərik. Hələlik.